Əziz şagirdlər, bizim mövzumuz elmi mətnlərdəki məlumatların təhlili adlanır. Bildiyiniz kimi, bədii mətnlərdən fərqli olaraq elmi mətnlər müxtəlif məlumatlarla zəngin olur. Necə etməliyik ki, məlumatları rahat mənimsəyə və ondan düzgün istifadə edə bilək? Bunun üçün müxtəlif üsullardan istifadə etmək olar. Bu üsullardan biri nişanlamaqla oxu adlanır. Məhz elmi mətnlərin təhlili zamanı nişanlamaqla oxu üsuluna istifadə etmək məlumatların rahat mənimsənilməsində bizə yardım edəcək. Bəs bu üsulu necə tətbiq etmək lazımdır? Əvvəlcə, elmi mətnin adını oxumaqla və ona dair çəkilmiş illüstrasiyalara baxmaqla mətndə nədən bəhs olunduğu haqqında düşünün. Daha sonra mətni başdan sona qədər bir dəfə oxuyun. Oxuduğunuz mətndə sizin öncədən bildiyiniz və ya bilmədiyiniz, araşdırılmağa ehtiyac duyduğunuz məlumatlarla zəngin olduğunu görəcəksiniz. Həmin məlumatları sistemləşdirməklə işimizi daha düzgün qura bilərik. Bunun üçün 4 sütundan ibarət bir cədvəl qurmalıyıq. Cədvəlin 1-ci sütununda üstə gəl, 2-ci sütununda çıx, 3-cü sütununda sual və 4-cü sütunda isə nida işarəsi qoyulur. Üstəgəl işarəsi qeyd olunmuş sütunda artıq sizə tanış olan məlumatlar yazılmalıdır. Çıx işarəsi qoyulan sütunda isə sizin bildiklərinizə zidd olan məlumatlar yazılmalıdır. Sual işarəsi qeyd olunmuş sütunda araşdırmağa ehtiyac duyduğunuz məlumatları yazmalısınız. Nida işarəsi qeyd olunmuş sütunda isə sizin üçün tamamilə yeni olan məlumatlar yazılmalıdır. Beləliklə, siz artıq elmi mətndə olan məlumatlar içindən nəyi bildiyinizi, nəyin sizin bildiklərinizə zidd olduğunu, nəyin sizin üçün tamamilə yeni məlumat olduğunu və nəyi araşdırmağa ehtiyac duyduğunuzu öyrəndiniz. Hətta siz cədvəl çəkmədən mətn üzərində də bu işarələri qeyd edə bilərsiniz. Bu, sizin işinizi daha da asanlaşdıracaq. Belə sistemli iş aparmaqla siz elmi mətnlərdə olan bütün məlumatlardan düzgün istifadə etməyi öyrənəcəksiniz. Haqqında az məlumatlı olduğunuz, sizin bildiklərinizə zidd mövzuları araşdıracaq və yeni məlumatları öyrənməyə çalışacaqsınız. İldən ilə öyrənəcəyiniz fənlər üzrə dərsliklərinizdə verilən mətnlərdə olan məlumatları mənimsəmək çətinləşəcək. O səbəbdən bu tip üsullardan istifadə etməklə elmi mətnlərlə işin düzgün təşkil olunmasını və oradakı məlumatların dəqiq mənimsənilməsini təmin etmək olar. Biz elmi mətnlərdə məlumatların təhlil olunması zamanı nişanlamaqla oxu üsulunun tətbiqi qaydasından danışdıq. Bu dəfəki mövzumuz bu qədər. Sağ olun, əziz şagirdlər.